1991-ci ildə 17 ömür Bakıyarın anadan olub. 157 sayı məktəbdə təhsil alıb. 2006-cı ildə Cəmşir Naxçıvan adına hərbi məktəbə qəbul olub. 2008-ci ildə mən qəbul olmuşam. Bir yerdə oxumuş qardaşım hərbi məktəbi. Sonra mən bəzi səbəblərdən 2011-ci ildə çıxdım hərbi məktəbdən, amma qardaşım davam elədi. Hərbi məktəbi bitirdikdən sonra təyinatını Naftalanda en sayı hərbi hissəyə aldı və orada mübariz postuna xidmət edib. Və 2016-cı ildə xüsusi qüvvələrə 6 ay kursunu keçib və qəbul olub. 2016-cı ildə də xüsusi qüvvələrdə xidmət edib. Aprel döyüşündə Abbasbəli Həmid və bizim tabur önündə idi. Abbasbəli Həmid də onda qrup komandiri mavini olaraq fəaliyyət göstərirdi. İnanın ki, yəni belə deyək də qrup komandiri kimi iştirak edirdi. İlk döyüşümüz idi onda. Yəni aktiv. Və aprel döyüşündən sonra da ki, belə deyək də əlavə bir xırda para bizim tapşırıqlarımız oldu. Onda da öndə gedən zabit kimi seçirdilər Abbasbəli Həmidi ki, qrupu sən idarə eləsən. Tapşırığa gedərdik Abbasbəli Həmidlə, o tapşırıqdan alınacaq qaydardıq.